Akşamınız xeyir. Berga ve Aydasın sonu. Dur, akşamınız xeyir. Akşamınızda zaftırka vermez de ki. Ama koy çeksin de. Bəsdir de. Mədəniyyət TV belə. Akşamınız xeyir. Tamam. Sen ki Pellegrini, 20 yaşında gelsin, kış uşağının içine özünün bitsin. Komandamıza deyib yeni psixolog gelmişti, Emir'in vaxtı. Hamısı fikirləşdi ki, bizimle söhbət edelim, psixolog məhsulun özünle söhbət edildi. Hansı oyunda bir hakim edildi? Edildi, Camilana ne? Hansı oyunda bir hakim edildi? Davayın, xayiş edildi. Bir tane oyun denen çempion olanda kim? Buraya yadımda değil ama gələn oyun mənsə. Gələn dərsi hazırlaşıb gələrsən. Muriel qardaş, maaş da almır. Öyle bir de o palçınla məşğul oldu, ümumiyyətlə. Pambıq yedir. O papaydı, zalıydı. O da Muriel ile o taraflarda. Eyni kentdendiler yani. Ola bilər. Akşamınız xeyir, hoş gördük sizi. Yenə də Adidas ve Bergan sponsorluğu ilə Vuvuzela Media TV'de, Avropa Əhval Verilişində. Qonaqlarımız həmişək kimi Riyad ve Şahin. Məllim. Faik. Qəşək oyunlarımız olub bu həftə. Dedi yollarda bir yoxlayaq görək nə var, nə yox. Sonra da növbəti həftəmizin təxminləri də var. Keçib başlayaq. Təzə temamız var, deyəcəm biraz. Premier Liqada vəziyyət. Arsenal son iki oyunu uduzur. O Premier Liqa zordur ya. Bu müəllimin xətrinə dəyəcək. O fil yıxılandan sonra fili Londonda kruqa buraxıblar da. Londonda. Deyil, filin. Full xeym. Harada xeym var tutub da o fili. Amma yəni sonra, son... Liverpool'la şey kubuk oyunu oynadılar. FA Cup idi. Orada Asmama qəşəng oynayırdı. Prosta Liverpool. Yox, son 3 oyunda bir gol vurublar. 10 dənə də buraxıblar səbəbə. 8 dənə zaten Arsenal'da. Yəni 2 no. 2 kubok oyunu, 1 kubok oyunu, 2 dənə də lig oyunu. 2 2 3. Hə, 2 2 3. Yox da 10 deyil, məcəllə. Ha, olsun 7 də. Bir statistika bizə hansı saytla baxır? O super endirimlər zat. Trend yoldan baxır statistika. Demirəm hansı saytdan baxır. Nəsə elə bir tema var ki, bir xeyir. Nəsə Liverpool'la Arsenal bomba oynayırdı. Prosta Liverpool bu il həmcə kimi o udmamalı məncə, oyunları ama... udmağı bacardı. Liverpool'da böyle bir xüsusiyyət var. Yəni bu FA Cup-ı nəzərdə tutsan, mən FA Cup-dan deyirəm, amma Liverpool'un elə oyunları var ki, Liverpool yəni baxsan ki bu oyunu udmamalıdı, amma axırda nə tərs eləyir? Şalinoy bir şey vurur. Prosta onun tərsinəsi də var ki, baxsan ki Manchester'ın udmalıdır. Nə təsəvvür edir gəlir özü uduzur da. Yenə uduzublar. Manchester. Hə. Nottingham udub, hər yəsən. Mən uduzma, kimi udub onlar sayıqda bir də. Kubokda bu Kubokda uddular. Kubokda ərəfəsi Vigan oldu, ama ben çok böyle çok mağsız gəlir. FA Cup girir ortaya, ne bileyim. FA Cup'da olur o oyunlar. Bir de 68'de bir o final olur. Misal Old Ham'dan kimse, okeydi. Top gedir stadiondan o 5 metre, bir defa Di Maria vurmuştu. Manchester'da oynadığı vaxt. Kimle oynuyordular o? Nesi? MC Dons'la oynuyordular. Top getdi, kimse parkovkada maşınını əzib zad edib. Ona göre... Topu götürüp o yaş gedir. Kəsərəm topu uzad. Gelin xaravanızda oynayın. Ama Arsenal eğer çempionluğa namizətdirsə, bu FA Cup'lar, məncə başını bıraxmalı. Bırakı da başını geç de bırakıb. Ola bilər ki, Liverpool için de yani, oyun hansısa bir dəqiqəsində dın gelib kəsəncəm. Bir dənə bu çatmıdır. Çempionlar ligası var. Ama indi növbəti oyunlar udmalıdırlar. Məsələ oradadır ki, yani Liverpool qalxdı birinci yerə. City'nin bir dənə zapaslı. İnanmıram Liverpool birinci yerə çox qalar. Məncə qala bilər. Yox, Liverpool qalar birinciyi də. Prosta yenə Liverpoolda sifət var. Hə? Mən nəsə Liverpool. Hə, indi bir ay Salah oynamayacaq da. İndi məsələn. Nə olsun, Salah oynamayacaq. Bir az bir oynayır. Keç Salah da olur da. Liverpool 2 nəfər yeyib deyəsən. Klopp da deyib ki, Endo gedib də Yapon. Klopp da deyib ki, uğurlar arzu eləmirəm o milli komandada. İkisi də qrupda qalsın. Qalsınlar. Şi kimi düzün deyib də yəni. Açıqda ürəyindən ki, səmimidir. Ya mən də istəyirəm. Keçsə səmim mövzu deyir, Chelsea özünə gəlir. Kim yazıb o? O kimsə yazıbsa yenildi. Yox, yəni itkili olub yazıb. 3 oyunda albadal udub. Udublar. Yəni Luton 2 dənə, yəni çempionatda 2 oyun udublar, udub. Luton Town. Birinci oyunu da Luton Town udmuşlar. İlk qələbə. Zəhər elə deyir, Fort Kansas stadion görsən. Oxumurlar, VC yerində bas, VC-in. Axır ki, əvvəl Luton udub. Həqiqət, Cavatır Halmına stadion görsənir də. Elədir vəziyyət. Chelsea-nin problemi, bu il çözülməyən oxşur, çözülməyən oxşur, amma yeni ildən sonra məncə bu sezon perixodnu kimi sayılır. Hə, perixodnu kimi deyilir. Milan ki, orada hər 5 ildir perixodlu sezon deyilir. Amma yəni Pochettino saxlasalar da, bunu da çıxardıb təzəsini gətirsələr, yeni təzədən bir şey var. Məncə saxlayacaqlar. Məncə bir 30 nəfər də göndərəcək. Chelsea bilirsən kim yaraşar?
Kim? Məncə De Zerbi özüdür də Chelsea. Orada italyanlar həmcə qəşəng nəticə verir. O düzdür. Seçsin ki Pellegrini, qoca yaşında gəlsin, qışqış uşaqların içində özünü bitsin. Keçə Aston Villa ikinci yerə qalxıblar. İkinci yerdədir, kişilər. Bəlkə edirlər. Komanda da belə deyək ki yüksək səviyyəli ulduz oyunçu olmasa da, amma belə ki normal oyunçularla. Məşqlər ulduz deməyə onun heç vaxt xoşum gəlmir. Sonrasında o Paris'teki remontada söhbətindən sonra vaxtım onu silmişəm. Bir biraz psixoloji yaxşı məşqdir. Hə, pis deyil. Kim idi o intervyusunda Spartak'da işləyəndə Ribrov videosu kim idi? İkinci qapısı intervyu vermişdi ki komandamıza deyib yeni psixoloq gəlmişdi Emirin vaxtı. Hamı fikirləşdi ki bizimlə söhbət edir. Psixoloq məşqinin özünə söhbət edirdi ki biraz deyir. Onun yolda olacaqlar. Rahat olmaq. Biraz təzyiq zadı qalxıb. Əsəbi insandı da görünür. Sonda dərmanla zadla keçək, bəsdir, İngiltərədən bəsdir. Amma bu Chelsea, bayaq Chelsea-dən danışdı. Bu kubukun şeyi oldu axı, bunlar keçilərdə kubukda. Şükürətdə hamı şeylər düşdü, peraşlar düşdü. Chelsea gəldi, Aston Villa düşdü. Onu mənzəyənlər yazmıyor. Təbii meyvə dilimli Berga çay əhvalınızı dəyişdirəcək. Bəlkə bir Berga. Torino-Napoli oyunu oldu, qəşək seriyada. Qəşəng oyunu. Torino 4-10 qol vurdu orada. Məncə Mazzarri vurdu bütün qolları. 2018-dən bu yana Torino Napoli-yə qol vura bilmirdi. İlk qollarını vurublar. Onu da özəl şey elədi. Yetirməsin çıxartdı. Yandı bir kimi qırmızı aldı. Onu deyirdim. Pasquale Mazzocchi elə Neapol şəhərinin o təpiyə görə adam döyürlər. O birincidən niyə qırmızı vermədi? Getdi baxdı sonra ağına gəldi. Amma mən hakim oyunda olsam şilləni qoyam. Bu nə? Torino bu il desə ikinci oyunda 3-0-dı. Atalanta bir dəfə 3-0 oldular. İndi Napoli. Yəni bunlar gözləməyən anda kiməsə bir dənə Rəpidən iştirak edirlər. Nitoş da vəziyyətdə tuturlar. Yəni, 4 dəmə Napoli çox bərbatdır da. Yəni, o sidə gedir. Zaten keçən ildə Napoli oynayanda, biz o drive-da da, yəni, oyundan yuxarı hopanlar. Aydın məsələdir ki, 10-cu yerdə yoxdur. Bu De Laurenti bura gəlib, kvara çıxı eləyən Osimhen-i. Amma şey, Conte stadiondaydı. Conte gəlmişdi. Qoy orada qalsın, mən istəmirəm Milana gəl. Hələ çalsın oradan. Sənə görə, Milana... Pioli yaxşıdır, hansı da oyunda udublar. Pioli, mən Conte-dənsə mən Pioli hesablayıram. Şaka Traore 2 oyunda albada. 2 oyunda albada, özdə yəni 38 oyunda Deketalarını eləmədiyini adam 78 dəqiqə eləyib. Də. Elə demədi, Deketalarda Milanda eləmədiyini Atalantada eləyib. Deketaları Milanda boş, o şeyin şans verirlər. Şaka Traore-nin düşdüyü epizodu vermişsə Deketalar vurmadı adam. Vura bilmədi, bilməm indi. Harda vermişlər. Hansı oyundu? Atalanta oyununda olmuşdu elə bir epizod ki, gəldi, qapısını da keçdi, sonra dedi ki, yox, olan mən. Mən də öyrəm. Mən də öyrəm. Onun üçün Interlə Juventusun axırıncı dəqiqədə elədiyi hərəkət konkret yarım hərəkət. Inter Verona oyunda. Inter Verona oyunda. Harada baxsın, yaxşıdır. Pasportunu o çək olur, ha. Görüb, Allah qıva, telefonla gəyirəm, gördüm ki, 2-1-1, əla, özdə Andri... Thierry yox, obirsi. Obirsi T. Girən kimi sağ olsun, 3-4 dəqiqə bir dənə qol. 1-1, əla. Sonra 2-1, axırda da penaltisini... O penaltisini... Yox, penalt məsələsi. Orada bu ştraf məsələsi vardı. O Bastonin orada. Qazanın çənəsini qopartdı, qoydu orada. Plus, amma 2-1 olandan sonra da bir dənə fikir veririz. Orada gəldilər, boş qapıya çıxdılar, vurmadılar. Nəsə... Valyajdır. Nəsə, hə, penaltini... Qoşuma gəlməyən hərəkətlər var ha orada. Seriya haqqında bir dənə qəşəng statistika var. Deməli ən çox sarı kart alan Juventusdur. Amma average fall-lar var da. Bütün top 5 komandalarda demək olar ki eynidir. Milan hər 5 fall-a görə sarı kart alır. Inter hər 12 fall-a görə sarı kart alır. Yaxşı, deyil olmaz. Yəni, iki qat fərqlər var arasında. Penaltidə, İtaliyada bir şey var. Hər il kim liderdirsə, ona kömək eləyir sudyalar. Milan da lider olanda Milan da kömək eləyirlər. Yəni, Hansson da Milan kömək eləyir. Eləyirlər də Milana. Davi eləyin, xayiş eləyin. Bir dənə oyun deyilən çempion olanda. Bu rəqiq yadımda deyil, amma gələn dərsə hazırlaşıb gələrsən. Göstərəcəm Milan çempion. Sən də hazırlaş ki, Juventus Ansonlar da kömək eləmiyiblər. O, yoxdur, hələ ki, yoxdur, hələ ki, qurulur. Yox, yəni lazımsa şeylilər İtaliyada. Yəni, bonus da Interamudan ki, başlayır. Amma, yəni, Juventusun amma hərəkəti həqiqətən. Orada, bax, indi özün buradasan. Daha qıraq adam yoxdur. Sən canı qırmızı kart vardı orada. Hansı o episodda? Yəni, Salernitana qırmızı almalıydı orada. İkinci sarı idi. Sarı idi o.
Sarı da yani açıq ayağı deyil idi. Prosta ştraf idi. Sarı da yani... Yox, bir oyun epizodudur. Qola getməyib. Bir şey verməyə onlar verməməyə olar. Sənin sarı basadan kimi komentlər Türk liqasını çəkərlər. Bu momentlərin hamısı event üçün xeyirlidir. Heç nə. Yaxşı keçək. Bura Matalan toyuna. 3 gün əvvəl 6 dənə vurmuşdu ona, nə? Amma bu illər üzü qaşınırlar, bir xal çıxacaq birazdan bir 10 qabı dəqiqə sonra orada. Görə belə görürəm ki, yəni istəyirsiniz abi. Roma Atalanta, bəs düşür. Roma Atalanta qəşəng. Roma bütün top oyunları evdə belə görürəm ki, bu ilə ancaq etsə. Özləri ki udmuyub. Ziyan demiş 1-1. Amma həqiqətən bax Roma Fiorentina oyunda bax indi Roma Atalanta bax live skoru bax. Bilirsən ki bu da. Vallahi oyunlara oxşayır bu ya da ki heç sənin yəni başqa bir növdür. Mən heç zətn. Amma 1-1 Lukaku o epizodda görə onu təbrik etmək lazımdır. Həqiqətən o bacardı yəni. Hər Roma yenə 80'lardan sonra da, 80'lardan sonra Cremonese ilə kubokda da. Elə o 7 metrin 2.40 hatta hündürlüyü bir babat vursam, çıxsam bir 16-17 kvadrat yer var da vurmağa. Hara vurdu o? Yəni 2 dənə qapı olsa yenə top qapıya getmir də. Məsələ orada. Bacardı, heç nə. Gəlsən, amma yox. Hə? Almanya da pis deyil idi. Atalanta inanmıram. 7-də bir səfər. O şans vermirlər də qardaş. Ona yəni Mirancuk da prosta indi Rusiyanın gənc kadrı. Şey verir. Yəni 2-3 oyunda Davada asist edir. Var amma yəni yenə də Muriyelə şans verir. Muriyelə şans verir. Nəsə. Elə verdi də girdi Milana tabanla vurdu. Biabr elə. Luis Muriel qardaş. Maaş da almır. Elə bir də o palçıqla məşğul oldu ümumiyyətlə. Pambıq yedir. O da paydı zadı. O da Don Muriel də elə o tərəflərdən. Eyni kənddəndilər yəni. Ola bilər. Girona. Qardaş. Bu il nə qədər danışsaq azdır Girona'dan. Ümumiyyətlə İspaniya çempionunda bu ilki Girona fenomeni, fenomen deyək də belə. Girona olmasa İspaniya çempionu çox maraqlı olardı mənə görə. Hə, bu il olar maraqlı. Survivor-a baxsam daha maraqlı. Atletico-nun 3-4 oyun var idi. Atletico oyundan qabaq, ümumiyyətlə hansı oyundan qabaq deyək ki, Atletico həmin ona 3 dənə gol vuracaq. Hamı deyəcək ki, qələbə edəcək. Atletico bu il 3 dənə vurmağı bacarır. Çox vurur. Amma 4 dənə buraxmaq da yoxdur. Belə yadıma gəlmir. Yani. Girona bütün yani. Top bu İspaniyanın toplarına hamısını 3-4 dənə vurur. 3-4 dənə vurub. Hə. Barcelona 4 dənə sağ olsun. Orada da Barcelona bir sənə effekti verir. Neçənci idi? Kim? Kovacevic. Sociedad şey verir. Belə vibe verir. Elə bir geri axırda onsuz da Real olacaq da çempion. O Sociedad biraz elə bir ki, hücumu biraz daha yaxşı oynayırlar. Yaxşı oynayır. Amma yox, müdafiəsi bu Girona biraz kompakt komanda oxşayır. Onu demirəm. Yəni onsuz da yəni düzdür, o düzdür. Bunun peki oyunda Abadal'da gol vurur. Sağ olsun. Gol asist, gol asist. Manchester'ın bıraktığı Evans'ı yeniden götürdüler. Ne kadar olur? Her tur ulduzlular ya bunlar buraya. Zorşum. Yani, bir anda kurban kestiler bu il Madrid'de ilgilen kimi. Arda Güler. Allah başımız getti de. Bir anda geçe bir anda post var. Rəqibin adı neydi? Kimden oynayırdı? Mən adını oxudum, yadına saxlayamadım. Açıq deyim. Açıq deyim. Epizodda orada da oynayalım. Var yok. Hə? Ardelina. O ne deyirler el arasında? Tabuda kız işleyirdi. O öyle adı. Ardelina. Ne? Dərman adına oxşuyursan. Analgina dedin. Paracetamol. Bir dənə babat post gördüm. Ziya, bu Arda Gülərlə Sebalos temasında o ştrafa görə. Qaqalarım deyir ki, indi tüşlər Sebalosun Instagramı zəbt eləyəcək. Söyəcək elə ki, cərmə zərbəsi niyə istəmədi? Qoy uşaq vurar. Amma nə bilim. Hə, okey, girdi. Görə indi bir də nə vaxt oynayacaq da. Copa del Rey belə şeylərlə maraqlı ki, səfər oyunları var da. İtaliyada heç belə şeylər yoxdur. Sağlar elə Copalar. Barcelona Real da udublar deyir. Barcelona tutduğu oyunu yani, təpəsinə dəyir. Komanda yani, Barcelona... 27-ci liqada oynayır. Həvəskar oyuncu oynayır. Asfarda oynayırlar onlar. Mən gəlmə o stadiona baxdım. Las Palmas Narbani komanda. Hə? Kuboka deyir. Kuboka. Alı gücdən ot deyir. Kuboka oyunu düzdür. Deyirəm də. Lewandowski zədə. Orada uçmaq neçə saatdir. Xavi 100% deyib ki, samolyot yol uzaqdır. Samolyot balacadır. Yaxşıdır. Vulkan bulanmış. Belə adam, belə kubara düz Barcelona yaraşdırıram elə Xavi kimi adamları, amma orada işləyənlər biraz nə bilim, elə intervyular vermək. Sırf öz oyunçularına deyəndə ki, mən bunların vaxtında belə eləmirdim. Sən Xavi-dində, hamı Xavi ola bilməz. Sən bunlardan eyni ol. Sən sastavında ki, yox, Gvardiola heç olmasa Busquets-i bir Xavi səviyyəsinə kimi çatdırmağa bacarandır. Xavi də heç olmasa bir nənə, nə bilim, Xavi də Pedri-yə. Mən onları 5 il çaşdırım. Pedri ilə Qavi. Mən sənə deyirəm. 5 il sonra Xetaf edədilər. Biri Xetafın kapitanıdır, biri də Mallorcadır. Kim istəyirsən, Sociedadda oynaya bilər məsəl üçün. Ziya şey indi bu, bayaq söhbət elədim ki, bu təzə temamız var.
Qoşum oyunların Fagioli rubrikası. Fagioli rubrikası. Alver. Bəli. Hə. Oy, Tonali. Razdva Gaga. Demək oyunlar deyəcəm, təxminlər eləyəcəyəm. Mən də iştirak edirəm. Kim ən az belə deyək ki, doğru cavab tapdı, gələn veriliş bir dənə cəza verəcəyəm. Sözün jim eləyə bilər. Yəni qucağında sazla otura bilər. Forza Juve qışqıra bilər məsələn. Forza Juve qışqıra bilər məsələn. Forza Milan qışqıra bilərsən sən də. Baxaq. O qədər qışqırıb ki. O Juve-də qışqırır. Hə. Qoşum getdi. Newcastle City. Dəqiq hesab deməli. Məsələn qələbə. Doğruya nə qədər? Bərabər olsaz məsələn Newcastle City 1-3. Newcastle City 1-3-dür. Maalesef. 0-3 Newcastle'a hamı vurur da o usta. Yani Newcastle old castle. Qaqa Newcastle'a vuran vurur. City'de hoca vurmağa vaxtı gəlir. Yox, niyə? City'de şeyle, Chelsea'den 4-4 oynamış da. Yani olabilir. Ve City'de hoca sen təxmini bilir. Sen təxmini bilir. Kim quşlayacak? Sen öz təxmini bilir. 1-2. Gol vurar. Bu açım, mən deyirəm Newcastle vurur. Mən United, Tottenham Hotspur. Gəşək. 2-2. Ayda. 0-3. Man United evdədir Man United. Ten Hag demiş, Ten Hag demiş. Ten Hag demiş. Evdə lapis oynayırdı, ona gəldiyir. Bütün liqalarda deyir, varıq. Bütün masalarda varıq. Çempionluğu oynayırıq. Buralar bizdən sorulur. Biz Tottenham'da, Peraşki gündədə. Onu da belə eləyək. Biri elə bir kələmdən de biri. Məncə Manchester uduzmaz bu oyunu. Şosu denən qaqa. Hesab qaqa. Hesab demək lazımdır. Yaxşı. 1-1. 0-3. Böyle basındı Ten Hag'ı. Ben NFT'yi vurmak istedim. Cena Torino. Kaç da seçimler böyle? Heç sen. Elə bir çılar skoru gəndə nə görsən sən? Birinci oyun günü. Mən Cena Torino'nu 1-1 görürəm. Dragoşin gedirdi onu Spalibomu. 1-1 görürəm. Mən de 1-1 görürəm. Cena Torino. Torino 3-0'dan sonra o... Deyirəm, 4-0'da vururlar qollar onlar. Niçya 1-1. Və əsas oyunlardan biri. Burnley Luton Town. Oğlum, məncə nəyə çıxmək bilmirəm, onlar neçədə gedirlər də. 18-19 idi, 19 idi. Onlar da 2-1. 2-0. 2-0. 1-0. Prosta atıram. Yəni, açıqdır. 2-0. Burnley xeyirdir. Biz dəsəndən paralel rejim vuracaq. Mən 1-0 dedim, hə? Normal. Leipzig, Eintracht Frankfurt. Uf. Qaqa, boy işidir, qaqa. 2-10-5 boy işi. 2-2. 1-2. Oo, sənə görə mənim bir cümləcəm. Heç nə, yaxşı. İndi gələn həftə nəticələrə baxacaq. Güləcəyik. Baxıb güləcəyik, görə kim cüm vurur. Deyir, Ziya demişdir, mən gələcəyəm. Gəlib səni... Hə, bəşdir, alalım. Onu da burada kəsir doğrasıydı. Onu da bunun veriliş çıxanda bütün oyunlar ucaq oynanılacaq da. Biz bizim verilişdən axırda çıxır. Təzə rubrikamızda qeyd edib, verilişimiz sona çatdı. Gələn həftə sizi yenə də Berqa və Adasın sponsorluğu ilə Avropa əhval verilişində gözləyirik. Sağ olun. Sağ olun.